biraz. Я соседнего деревни, как Асахтал приехал договориться, да, если что-нибудь надо, беше лазым да аппарат, ёкса ёк, блядь, деда, девин палтар, малтар. Сіз Азербайджан дилін білесіз, да? А. Олар білді Азербайджан дилін? Йоқ. Бұл да білер, бұл йоқ, онлар да йоқ. İki gün bundan əvvəl siz buradan gedəndə biz sizə bütün şəraiti yaratdıq, vaxt verdik ki, öz əmlaklarınızı yığasınız, aparasınız. Onunla bərabər sizə bir daha biz izah elədik ki, əgər qalmaq istəyirsinizsə, qalın burada yaşayın. Azərbaycan Respublikasının vətəndaşlarının bütün hüquqları sizə də şamil olacaqdır. Siz burada bizim vətəndaşımız olaraq yaşayacaqsınız. Siz bunu bəzi istəmədiniz və getdiniz və biz sizə kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşına da qoymağa bəzilərinin. Qadın vardı burada, kişi vardı, onlar da köməklədi, əmlaklarını qoyduq maşınlara, yola saldı, getdi. Bununla bərabər, o gündə biz sizə bu şəraiti yaratdıq və siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hüquq qaydalarına uyğun olaraq, bütün dünyada qəbul olmuş qaydalara uyğun olaraq bunu elədik. Heç bir vətəndaşınıza, burada yaşayan əhalinin heç birinə qarşı nə bir şiddət, nə bir təpki, nə bir təhqirici söz, heç bir şey deyilmədi. Düzdür? Düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uyğun olaraq, yəni insanlıq xatirinə, azərbaycançılıq xatirinə biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Asma huver özüm astam mana, karaca mana ürəm tanı, bəyəmizna. Ürəm spenavı mana astı Bu oğlan? Bu oğlan qoyun quzularının hamısını aparıbdır. Yani biz ona kömək elədik, bütün sürüsünü də oğlu ilə bir yerdə şərait yaratdıq. Hələ biz müşahiyyət də elədik ki, keçirsin o tərəfə öz kəndini aparsınlar. Bu vam sazlar yə vsə vazmonosti, pravilno? Bu zabrali svoj skot i ovec i uvezli tuda. Все это, которое вы сказали, я очень благодарен за этого. За этого. Evet, stoluna geçin. Ben daha kuptu var. Bu ne varsın abi? Trabalhando, pessoal.